Kanala abone olmağı ve bildirişler açmağı unutma. Ay bla, ay bla, yok, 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 ilan yok. Ala yok, ilan yok. Uf, yok. Bu ilan. Neymiş abi? Baş bir tane orada sen bayağıdan gizlenir sen. Ha ben öldüm. Ha. Korkmuştum. Maga bak geldi sırası. Bu ne sendedir? Bakın ben birinci götürmüştüm. Ayda. Bakın ben birinci götürüm. Sen pox. Sen pox yersen nasıl götürsen. Kal hele orada. Öl hele. Ay böyle, ben de var. Seni karım kay. Elinde pox var. Ay filan, götürdün axı. Mag, sen adam öldürmüşsən, sən ümumiyyətlə bu oyunda adam öldürmüşsən. Ha, ha, ən birincisində. Ara, imkan ver, yaşayaq. Axırda mən, oy. Sır axırda öldün deyə. Qıtla. Ama arada kırmızı ilə safsallam özümü. Mən də sənə mavi ilə safsallam özümü niyəsə. Mən həmişə görən ki seçirdim. Ay bu topu başımdan qoydu öldü. Oo başın. Ay. Oy bre. Ay. Oo qəşəng. Ay bre, nə mənasız ölüm idi. Cici. Ay bile tüftüm düz üstüne. De, öyle öyle. Ege, menem. Aa, bak yine saf sallam çünkü mudu. Oy bile. Oy bile. Ay ne kadar silah götürmek olar. Ancak o götürür. Vurma, vurma silah. Bleeeet, ben götürmeliydim. Necə qalırsınız siz göydə elə? Hala nə bilim qalıqda nə tərs. Bax indi fikir verirsiniz nə tər olur ki mən yox septim götürdü o silahı. Ola bilməz axı. Yaxın durma da mənə elə. Ya ekran məndə görsənmir yoxsa siz şeydə göydə otursunuz? Sən də görsənmirdi. Sən yerə düşdün. Yaxın durma. Mən unutdum. Uf, mən sağ qalmaqla unutdum sizi. Sən niyə amıq? Çünki mən özümdən baba. Mən ortada dur, ortada dur. Sənin qəzərinə. Nə baş verdi? Bilirdim onu, görmüşdüm. Mən də bilirdim. Mag öl elə. Öl elə. Bəli. Çünki mən sizə görürdüm. Oy bəli. Sen özünü yer kırıl yan, yer git yanımdan. Yer git babası öldü. Sen yanına yetmirdin bak işte orası da. Aaa ben de bildim ölür tavucu buraya. Yer kırıl git. Yer git benden uzak. Öl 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 öl. Bliyat yok. Söldüm. Ay bir alınmadı gizlenme. Sen vurdun öldün ben. Nefer olur o. Ben vuran da ölmürdüm. Bliyaa. Aa kaç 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 kaç. Da ne oldu? Babaş. Adamlar söyleyeceğim bliyaa. Söyleyeceğim ben. Ben söyleyeceğim. Kıyar sende lazer de vurabilirsen Teres. Ne yapıyordum? Ayla, Allah diye. Hala. Ay bırak. Bütün silahları götürdü. Siz götürün de yakışıydı.
Sen bir şarda uzandın. Öldüm. Allah of ne koydum. Elinden aldın ne tör. Ne tör elinden alsan? Vay. Amık örgüdün elinden ne tör aladılar. Ay beta panza ihtiyaç. Mal. Mal diyorsan ben. Ne Allah Allah içimde kaldı mı? Bled ben de içimde kaldı. Ben de içimde kaldı. Bled. De öyle la. Töplerin kralı. Bled. Bled ben yoka çıktım. Vay bla. Bled ben niye ortadayım? Aa o silahıma verize diyesen. Ver silahı. Götüren kimize burada la. Bir dakika Septim ölmedi hala. Öleceğindi. Allah orta tarif, ortam vermeye olmaz. Ortam. Oy bile en pis yeri burada. Yakın durmayın da ya, gav kedim benden yap şurayı. Aa öldüm ben önce. Ne? Ne tarz öldürdün? Başa düşmedim biz. Oy bile. Silah bende. Ha ölmüşsene sen. Yok ne tarz. Bəs nətərə eylirlər, onu çəkmədim. Necə eylirlər, amıq? Alt F4 ilə. Çox gülməlisən. Gözlədim momenti. Ala, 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 ala! Gözlə, mənə... Ala, ciddiləşən pişiklər kimi, nə olur be? Mart pişiği kimi. Ne? Nether aldı, nether aldı. Amık oynamışsın sen bu oyunu. Yani da. Millet. Septim. Öl daha septim. Yarsa, uduzdun. Sen benden ne gaz karazliyim var ya. Stren babaş öldürsün. Çünkü babaş yer git babaş tarafına da. Yer git. Ay bile. Ama ben. Ben niye? Ben niye? Ben niye uddum? Ben uddum ama alaydım. İlan of kalenka koydum sağ. Ne? Ay bile ya bak babaş. Kara deli açtım ay bile. Allah kara deli açtım ondan sonra da öldüm hava aldı ama. Öpürüm. Bles. Oy bile kaç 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 kaç. Mag öldü. Uy bile ona kaç şeydi. Aa, mən ölmüşəm şey. Ala mən elə bildim. Bəxti gətirib oradan silah verdi. Ala ala ala. Bug idi o, bug idi. Ay blət! Nə tər yıxıldım mən? Daha heç bir şey. Çap, çap evlət, çap, çap. Əlindən aldım. Xiyar vurdun məni, uçurtdu ne? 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 Bir şey düşmədim. Arada bir apoşa bir şey düşürürüm ben baş verir. Ne okey. Ölün hele. Ölün ne? Mal. Gör oradayım. Oğlum ben nereye kaldırdı? Nereye kaldırdı? Mən bled, mən karate ilə maç. Axırıncı damla. Ay bilə. Bu nə tər elədim onu? Bir dəqiqə, mən niyə dəyə başlayan kimi öldüm, ala? Loxsan çünki. Bunun kim dedi ha, mənə ölənlər. Nə? Bir şey düşmədim, axı mənim nişanı salmışdım. Hə, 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 də mənə almışdım. Sənin nişanı sənin üstünə almışdım. Hə, hə, moddan düşü özünü öldü, yaxşı, inandım. Bled, davay. Deyirəm söyme yenə söy. Söyəcəm, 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 söyəcəm. Hə, bəxt mənə uduzanda demirdiniz bəxtin gətirmirsən, loxsan. Amma odan kim bəxtim gətirir, hə? Hə, yeri incədim burdan. Mən öldüm. Ay, blə. Bəxt öldü, bu skill idi ancaq, brad. Qorxdum elə bizim Septim'i tıpanca. Öldürəm bizi, öldürəm. Hə, taktikan tutu. Septim, gəl bir əşək bunu deyək.
Kazıt incana dedim bir şey o. Ay sen ne kadar tupoysan. Ben bu ben bunu billahi bu şeydi. Chris a**ydı. Ağırla beni öldüren kimi bir rüza arkamsızdan burası. Yaxın durma da, durma yaxınma. Nəsəsə mənə. Öl elə. Ay yerə qoy. Ay sağ. İlanlar məni ilanlar xilas elədi. Sən öl. Məzələlsən desin. Bəxt buna deyilir bax. Ay çəkil mənim yanıma. Çəkil yanıma. Çəkil yanımdan. Təcavüz elədilər. Xiyar, mənim oyunumu sən pozursan eləcə. Yaxın durma, ma, yer get babaşın yanına. Axı ya sən məni öldürdün. Mən otdum. Prosta bəxt. Alı üçümüz də göydə düşürük. Axlınızı düşən odur. Bu nədir? Əvəzlik. Atəmə bax. Əfsə septim odur. Əgər loq döysə. Loqsan septim, yoxsa yox. Şübhəm var. Ay bilə sılalan kiməyinə bax. Ay, davay da sən. Bu nədir bax, bu nədir bax. Amma, çalış hoppan. Biri baqa düşüb düşəcək onun qucağına yataq. Baba şimdi bir sənə qara bilər ancaq. Silah gələndə tutub, AFC oldu septim. Da buna bəxt deməyəsən, nə deyəsən? Quick, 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 quick. Bəxt, baba bu bəxt deyil. Mənə gəlmə, ona gəlmə. Amma bu oyun bəxtin üstündə qurulu ver. Nə terörizm öldürəm? Yer get babaşı öldürdə, mənə nəsəsən? Babaşı da öldürdüm özümü də. Demişdim onda. Amma görsən, nədər bir udmaq olar, heç eləməmək və udmaq. Nə silahı götürmədim. İki dəfə silahı götürmədim. Əzildim. Ala, dayan, adam buzun altında ölür. Hə, ağırlığın altında. Amma fikir verdiniz, iki dəfə silahın üstündən keçdim. Bilmirdim elə şey var. De ölün da. Ay bülə, mən niyə başımı çıxartdım oradan? Çox sırtıq de babaşım. Qırıl da babaş, qırıl, qırıl. Vurmuram səni, vurmuram səni. Tötündən vuracam babaş. Bax vurmurdum səni. Alam, mənəm babaş deyirəm. Mən səni bax vurmurdum. Niyə görə öldün? Al üstümə get sən, naharım. Qalxırdım. Axıyar. Qalxırdı nə? Üstümə gedir. Üstünə gedirsə demək də ki vuracaq. Ay bilə, öldüm. Bilə, lazım. Lazım. Şəhə, babaş yoxa çıxdı. Aseptim, oradan öldürə bilərsən məni rahat, lazerlə. Allah, özüm də ölmüşdüm lazerlə. Qaydır, Allah, da sırtıq da, bu ölmür. Bırak öl de sen can. Bezim öl de. Mənim bak. Öz lazerinde öz ölür de ona kadar gülerim. Hova! Aaaa! Lazerden çektin az zor. Oy bilet, Jedi klanınızı istəyirəm. Özüm keçmə, oy bilet. Hala öldürməyin də, gedin Jedi klanınızına. Babaş öldürəcəm, sən yox. Öpürəm. Məqsədim babaş öldürməkdir. Amıq deymə, amıq deymə. Ala, nə baş verir? Ala. What the fuck, what the fuck? Ala, öz ilanım özümüzə şeylədi. Qırıl, Mag, qırıl get, yaxın durma mənə. Ay bilə. Ay bilə.
Bırak, mənim məqsədim sən döyürsən, mənim məqsədim sən döyürsən. Ha, babaş öldü o şey. Zaten mən öldüm. Oy blə. Öldüm, mən ölmüşəm o şey. Kimdi tapancanda götürdü? Sıra da kalmadı, bir de babaşına kaldı silah. Hop, de onda da yoktu. Of. Yeah boy. Yeah boy. Ama boylara bak, sıra zımdılar aşağı. Sıra zımdılar aşağı. Ölmemiştin sen. Kim? Ay bu elabildim ölü bala bu. Ayda! Siz smoçumu sırada aşağı tutundu. Yığını. Jadını bled aşağı tutundu sırada. Ona baba baş benim... Ha ağıllısan da sen. Abla. Mal. Ay bla. Mən nə qaram? Sən nə tər elədin onu? Buna bax, bunlara bax, bunlara bax, bekarlara bax. Məni niyə? Məni niyə? Mən nə poxuydum sən? Mən sənə qardım. Bu bilə lava. De öl elə. Öldüm ben ha, oca öldüm, okey. Ben ne ter... Aa, özüm öldüm, öldürdüm. İnanmamıştım ya Max'a, gelip öldürürdüm hele. Meydinen meydinen. Evet, sökte babaş menden. Aa ben bak, oyuncusuna bas F'dim, oyun şeyleri, raks eliyir. Aa neyi atırsan silahı? F'di brat, F. Press F to pay respect. Uy be. Uff. Ne? İlan sen yemedi, kim ben öldüm? Valla ben attım hamsını. De ölün hele. Oh, nasıl spagat açtı özde, ahırda. Flex, flex iladı. Yine öyle böyle sarıyam. Allah. Özüm özüm. Özüm özüm öldürdüm. Allah lava artırmış ki. Ecem ey lava. Ey ey lava. Azlasan bak. Bli, oh, oh, oh.